Gəldiyi gündən Renatla yaxın olan Fatimənin dostluğa bənzəməyən bu münasibəti Namiqin də gözündən qaçmayıb. O da olmayan yani yerdən tüsü də çıxmır, o da bir. Yox da, məsələn... Nəyəsə, nəyəsə, belə söhbətləri xoşlamıram, mən daha da danışmaq, qeybət edəcəm, mən nə edirəm? Mən düzünə deyirəm. Tamat baş! Cabir, eşittim, sevgilisiniz. Kim deyibsə, başlı boyda. Çünki elə şey yoxdur, olmayacaqdır. Çünki... Sonra onda mən əlimdə teyib, axşama çıxıb, ay, mən bir azıcam fatdaş edəcəm burada. Elə. Dürəyə qal, Namiq.